aparıcı Aytən Səfərovanın maşın şodan həmkarı Mətanət Əliverdiyevanı uzaqlaşdırmaması yeni qalmaqalın əsasını qoyub. Musavat.com xəbər verir ki, həmkarı üçün səs istəyən Humay Muxtarova onun seçimini tənqid edib. O bildirib ki, Aytənə 650 manatlıq səs göndərib və Səfərova fərqli iştirakçının oyundan çıxardığı üçün haqqını halal etmir. Onun açıqlaması bir mənalı qarşılanmayıb. Məsələyə Tolika ilə aparıcı Lamiyə Ələkbərova da qarışıb. Prodüser İnanan Daşa Dönsün şərhini yazıb. Lamiyə Ələkbərova isə hamıda aparıcı olub sözlərini əlavə edib. Aytənin köməkçisi də məsələyə münasibət bildirib. O, Humay Səfərovanın adını çəkməklə reklam olunmaq istədiyini bildirib. Sən ümumiyyətlə kimsən? Mən səni heç tanımıram. Əgər SMS göndərmisənsə, çəkləri göstər. Mənim adımla reklam qazanma, yalancı aferist. Humay Muxtarova sosial şəbəkədə yeni video paylaşaraq tənqidlərə cavab verib. Salam, hər vaxtınız xeyir əziz İnstagram izləyicilərim. Bu sosial şəbəkədə yazan qoçuları burdan elə video vasitəsilə cavab vermək istəyirəm. İlk növbədə pulu get yetimlərə xərclə, ora xərclə, bura xərclə. Siz hardan bilirsiniz ki, mən hara nə xərcləyirəm, hə? Nəinki Ramazan ayında, başqa aylarda da Humayın kimə və hansı ailələrə baxdığı məlumdur. Onu Allahım bilsin, bəndələri bilməsi də olar. İkinci növbədə mən bəzi məşhurlardan deyiləm, əlimdə al bayraq elim, verilişlərə çıxım, özümü göstərim. Çünki insan elədiyini heç vaxt deməz, əldən tutmaq əlidən qalıbdır. Və Aytən xanıma gələndə isə, bəli, mən ailəmlə birlikdə ona səs vermişim və çox nahaq səs vermişəm. Çünki o nəinki məni, bütün Azərbaycan xalqını aldadıbdır. Mən onun insanın göz yaşlarına görə bir qadın olaraq ona dəstək olmuşam və çox nahaq və çox da peşmanam. Və burdan yazan əziz qoçular, o kommentariyalar yazan qoçular, biraz yazılarınıza fikir verin. Diqqət eləyin, başa düşürsünüz, insanın haqqına girməyin. Bilib-bilmədən ağzınıza gələni yazmayın. Pulu xərcləmişəm, yaxşı eləmişəm. Sizin pulunuzu xərcləməmişəm ki. Biraz yazılarınıza diqqət eləyin. Ən azından Ramazan ayında.